Canlılıq niyə təsadüfən meydana gəlmədi? Canlılıq təsadüfən meydana gələ bilməz. Nə bir canlı, nə də bir zülal belə təsadüfən meydana gələ bilməz. Zülal canlılığın təməl quruluş bünövrəsidir. Bir zülalın əmələ gələ bilməsi üçün hüceyrə daxilində olan enerji stansiyasından zülal istehsal edən fabrikə, DNT-sindən RNA-sına qədər bütün molekulların əksiksiz olaraq olması lazımdır. İndi bura diqqət yetirin. Zülal sintezində iştirak edən bu molekulların hamısı onsuz da zülal quruluşundadır. Bu o deməkdir ki, bir zülalın meydana gələ bilməsi üçün hüceyrənin daha əvvəldən tam və əksiksiz olaraq var olması lazımdır. Yəni, elə bir kərpiç zavodu düşünün ki, zavodun içərisində işləyən işçiləri, maşınları, hammalları və zavodun özü də daxil hamısı hələ istehsal etmədiyi kərpiçdən meydana gəlmiş olsun. Biri olmadan digərinin ola bilməyəcəyi bu zavodun mütləq bir inşaatçısı olması lazım deyil. Məhz bu varlıq bizə özünü Quranda tanıdan hər şeyin yaradıcısı olan Allahdır. Bütün bunlardan ortaya çıxan nəticə təkamülün hələ tək bir zülalın meydana gəlməsini izah etmə mərhələsində qorxunç dərəcədə imkansızlığa düşməsidir. Doğru xüsusiyyətlərə və doğru nüvəyə sahib ilk primitiv RNA tək başına öz-özünü köçürə bilmə xüsusiyyətinə sahib olmalı idi. Görəsən, əvvəl hansı vardı? Məlumat yoxsa funksiyası? Birazdan da göstərəcəyimiz kimi, hər ikisi də bir başqasından əvvəl meydana gələ bilməz. Hər ikisinin də eyni anda var olması lazımdır.